Gəlmişəm sizə təşəkkür eləməyə. İllərlə xroniki qəbizlikdən əziyyət çəkən adam idim. Qutalaksız mənim bağırsağım təmizlənmirdi. O verdiyiniz fruktozanı istifadə eləyəndən sonra bağırsaqlarım tam təmizlənib və ilk 2 saatda effektini hiss elədim. Jele halında idi. Düzdür, birinci risk eləmədim, sözün açığı. İstifadə qaydasını demişdiniz. Dedim ki, bəlkə istədiyim kimi olmaz. Sonrasında dediniz, mən sizə elə proqram verəcəm ki, effekt alacaqsınız. O antilipid çayla selloza. Təşəkkür edirəm ona görə ki, mənə xüsusi bir proqram təyin elədiniz. O proqram sayəsində mənim bağırsaqlarımda artıq problem demək olar ki, qalmayıb və illərlə də qəbizlikdən əziyyət çəkmişəm. İstəyirəm siz də məhsullarla bağlı ki, necə effekt verir onu deyəsiniz. Mən sizə dedim ki, biraz səbirli olmaq lazımdır. Kim ki qəbizlikdən xroniki əziyyət çəkirsə, cəmi 10-15 gün mən yenə qulaq assın, cəmi 3 dənə məhsul deyəcəm ona. Onları istifadə eləyin. Bu proses tamamilə sizin bədənimizdən xaric olacaq və rahatlığınız təmin olunacaq. Təşəkkür edirəm. Sağ olun, var olun.